Təsir bağışlayır. O baxımdan ki, müdafiə xəttində çıxış eləyən futbolçular Azərbaycan Premier Liqasından demək olar həmişə. Müqafiə də olur zərbə və gol. 8-ci dəqiqədə qapımıza doğru olan ilk zərbə qolla nəticələndi. Bəli, elə bir çətin bir şey görünmürdü. Rəqib sağ cinahdan ötürmə etdi. Futbolçu dəqiq topu qəbul etdi. Bəli, sonu təkrarını izləyirsiniz. 9 nömrəli futbolçu Mənsur Kurdişi ötürmə etdi. Topu əla saxladı, bir zərbə ilə tora göndərdi. Səhv etmirəmsə, Filip Despotovski idi o. Mövqe səhvi. Bu mövqe səhvi isə Maksim Medvedeva etdi. İvan Pirşkovskidir qolu vuran 18 nömrəli futbolçu. Bəli, artıq oyunun əvvəlində qapınızda qol gördü. İvan Pirşkovski hesabı açan futbolçu məhz o idi. Küz zərbəsi yerinə yetirilir. Müdafiəçilər topu uzaqlaşdırmağa nail olmadı və ikinci gol. İkinci gol qapımıza girir. Afta gol oldu. Ruslan Avuşov idi səfərdə. Makedoniyalı azarkeşlər sevinirlər. Bir daha epizodu izləyək. Bəli, bu Rəşad Sadıqov idi. Rəşad Sadıqov idi. Cəndəsə Ruslan Avuşov idi. Yox, Rəşad Sadıqov idi. Komandamızın kapitanı Rəşad Sadıqov. Çox təəssüf, yaxşı oynadığımız dəqiqələrdə qol bıraxdıq. Yəni indicə dedik ki, bu hücumda qol vurarıq. Bundan sonrakında qol vurarıq. Ancaq öz qapımızda qol gördük. Moldova oyunda Moldova futbolçunun avtogolundan biz irəli çıxmışdıq. Bu dəfə isə hər şey əksinə oldu. Makedoniya hesabı 2-0 etdi. Filip Despotovskinin zərbəsindən, daha da o ötürməsindən sonra top Rəşad Sadıqovu deyib tora daxil oldu. Və oyunun sonlarında növbəti qol arayışlarını davam etdirirlər. Yəni bu bizim Avstriyada ilk oyunumuz, ikinci oyunumuzdur. 3 gün əvvəl oynamışım Moldova. Amma Makedoniyanın ilk oyunu. Ona görə onlar daha diridirlər bizdən. Makedoniya hücumdadır. Son dəqiqələrdə Makedoniya yığmasının növbəti hücumu. 10 nömrəli futbolçu zərbəni vurur və 3-cü top qapımızdan keçir. Müdafiəçilərimiz boş bıraxdılar. Maksimi keçdi deyəsən. Rəqib futbolçunu boş bıraxdılar. Bəli, Mario Gurevski futbolçu müdafiəçisi rahat keçdi. Təkrara baxın, məncə Allahçı fəndə Maksimi keçdi. Hər halda müdafiəçi hər futbolçunun da hərəkətini aldanmamalıdır. Bəli, Maksim idi. Yenə Maksimin səhvi oldu. Bəli, birinci qolda Maksimin səhvi olmuşdur. Yəni, Maksim təkbətək mübarizələrdə yaxşı təsir bağışlasa da mövqə səhvləri bugün Maksimin çalışmaya cəhəti oldu ki, elə fikir ver. Başlı oldu, yəni atılmamalı idi hücumçu. Bütün qollar bizim sağ cinahımızdan gəldi. Razılaş ki, Makedoniyalı futbolçuların ustalıq səviyyəsi çox yüksəkdir. Çünki ilk golda olduğu kimi bu golda da futbolçu iki hərəkətlə topu tora göndərdi. Real oyunu Real mübarizəni əks etdirilir. Makedonlar bu 3 qol vurdular episoddan başqa. 100% episodları oldu, mən xatırlamıram. Azərbaycan yığması son dəqiqələrdə hücumdadır. Elvin Məmmədov topladı. Elvin Məmmədov 3-1 gol. Gözəl. Elvin Məmmədov son dəqiqələrdə bizə sevinc yaşatdı. Hətta hesabda geri olsaq belə, bizim futbolçunun qol vurması bizə sevindirici hallar yaşatdı. Hər halda vura hesabla yox, 3-1 hesabı ilə məğlub olsaq da bu bizə sevinc bəxşir. Nəyə görə pressing tədbir etdi. Elvin Məmmədov topu ələ keçirdi. Başını qalxızdı, baxdı və mükəmməl zərbə ilə topu tora göndərdi. Əhsən Elvin, Qarabağın playmakeri yığmada da qol vurmaqla bizə sevinc bəxş etdi. Hətta bu təsəllüq olsa. Biz əgər bu qolu vurmadan meydanı tərk etsəydik, bu